Salam, mən Cəfərli Turanə, biokimyaçı, sağlam həyat tərzi üzrə ekspert. Bu gün mən sizə maraqlı bir məlumat verəcəm. Statistikaya nəzər yetirsək, 3 qadının ikisi günün sonunda ayaq ağrılarından, ödəmli ayaqlardan əziyyət çəkir. Səbəbi məhz 30 yaşından sonra kapilyarların zəifləməsi və həyat tərzidir. Hansı ki, gün ərzində həddindən artıq çox ayaq üstə olmaları, ev şəraitində oturaq həyat tərzi sürmələridir. Məhz bu prosesin qabağını almaq üçün yeni bir məhsul təqdim edəcəm ki, hansı ki, bu məhsul Sabira Wellness-in ayaq üçün nəzərdə tutulmuş canlandırıcı kremidir. Bu məhsulun tərkibində olan at şabalıtı ekstratı var ki, həmin bu ekstrat Avropa Dərman Agentliyi tərəfindən təsdiq olunmuş yeganə kliniki bir maddədir ki, damar divarlarını gücləndirir, ödəmi azaldır, qan dövranını yaxşılaşdırır. Həmin bu kremin tərkibində həmin bu maddə var və çox aktiv bir formadadır. Mən bir biokimyaçı kimi tövsiyə edərəm ki, günün sonunda həmin bu şikayətləri görürsünüzsə də həmən bu kremi istifadə edin. Çünki bu kremin tərkib hissəsində kliniki sübut olunmuş bitki ekstratlarından ibarətdir.